Peygamber buyurur, "Eksiru minel istiğfar fi şehr Recep." İstiğfarlarınızı çoğaldın Recep ayında. İkinci hadis peygamberden. Recep şehrul istiğfar li ümmeti. Recep ayı istiğfar ayıdır. Fikir verdiniz hansı ayıdır? Elə bir ki, Recep'in ibadetleri çoxdur, ama adını ne koydular? İstiğfar ayı. Tövbe ayı. Görsən bir insan həm səxavətlidir, həm həlimdir, nə bilim belə deyək, həm dözümlüdür, həm fədakardır, amma ondan danışanda bir xüsusi xüsusiyyətin daha çox qabardırlar. Deyirlər, çox səxavətlidir. Bütün xüsusiyyətlər onda var, amma biri daha çox qabarır. İndi ya mühit onu o cürlə cilvələndirdi, ya hadisələr onu, imtihanlar onu, onun o potensialını aktuallaşdırdı. Səxavəti daha çox qabardı, çıxdı önə. Bu ayın adını bizə istiğfar ayı kimi təqdim edirlər. Yəni bu qapını döymək istəyirsə istiğfarla döyəcəksiniz. Tövbələrlə. Hansı tövbələr, hansı zikirlər? Biraz asanlaşdırdım sizin üçün. İlk öncə özümə tövsiyə edirəm, daha sonra sizə. Hansı tövbələr eləyəyin? Müxtəlif zikirlər gəlib. Birinci. 1000 dəfə bir ayda. Yəni bir ay içində, Rəcəb ayının bir ayında 1000 dəfə bu tövbə zikrini eləyərsiniz. Hansıdır? Estağfurullah. Zəl Cəlal vəl Ekram min cəmi əz-zunub vəl asan. Allahım, sənə pənah aparıram, sən Cəlal və Kərəm sahibisən bütün günahlardan və pis əməllərdən. İnşallah mən xahiş edirəm, bu zikirləri yazsınlar dostlar, səhifədə paylaşsınlar. 1000 dəfə bu zikri deyərsiniz inşallah. Bu da tövbədir, gördünüz. Allah sənə nə istəyirəm? Estağfurullah, bağışlanmaq istəyirəm. Başqa bir tövbə ilə bağlı zikir. Səcdə deyərsiniz bunu, səcdə. İmam Səccaddandır. Gedirsən səcdəyə Rəcəb ayında. Əzuməz zənbu min abdik, fəli yuhsinil əf min indik. Allahım, sənin əbdün çox günah elədi. Əfləmək də sənə məxsus, əfflə məni. Əbdün çox günah eləyir, sən də mənə əfflə, bağışla. Bunu səcdə deyərsiniz, bu da istiğfardır. Üçüncü istiğfar. Estağfurullah əlləzi, la ilahə illə huvə, vəhdəhu la şərikə ləh və ətubu iləyh. Ətubu iləyh. Bu da bir tövbədir. İnşallah paylaşarlar dostlar. Bir qapını döymək istiğfardır. İstiğfarla qapını döyür. Bir də namazları var bu ayın. Paylaşsınlar bunu da deyərəm mən. İnşallah narahat olmayın. Hələ indən hamısını deyirəm ki, paylaşsınlar sizə. Namazları var bu ayın. Bir dənə xüsusi namaz var, onu deyirəm sizə inşallah. Hər gecə şam xiftən namazına sonra qala bilərsiniz. İki rikətdir. Hər rikətdə həmd, üç dəfə ixlas. Bu gecə namazını qılıram deyirsən, qurbətən Allah. Və namaz bitəndən sonra, salımlardan sonra duanı oxuyursan. Hansı duadır? Qoy oxuyun bunu. Amma bu duanı əllərvi qaldırırsan oxuyursan. İnşallah bu duanı oxusuz, bu namazı qılsuz, duavuz qəbul olar. Hansı bir hacətiniz varsa, bu namazla hacətiniz ala bilərsiniz. La ilahe illallah, vəhdəhu la şərikə ləh, və ləhul mülk, və ləhul həmd, yuhyi və yumit, və huvə həyyun la yamut. بِيَدِهِ الْخَيْرِ وَهُوَ عَلَى كُلِّ شَيْءٍ قَدِيرٍ وَإِلَيْهِ الْمَصِيرِ وَلَا حَوْلَ وَلَا قُوَّةَ إِلَّا بِاللَّهِ الْعَلِيِّ الْعَزِيمِ اللَّهُمَّ صَلَّ عَلَى مُحَمَّدِ النَّبِيِّ الْأُمِّ وَآلِهِ. İnşallah oxuyarsınız, bu namazı da qılarsınız. Ondan sonra hədisdə var ki, elə ki əlləri açmısan, bu duanı bitirən kimi üzvə sürtürsən belə inşallah. Sürtəndən sonra deyir, duan qəbul olar, Allah 60 həc, 60 ümrənin savabını verər sənə. Belə bərəkətli bir namazdır. Belə bir mərəkətli namazdır inşallah. Bir neçə tövsiyə edirəm yenə də. Digər dördüncü tövsiyəm. İnşallah bu gecə nəsib olsa, əhya saxlayabilirsiniz, əhya saxlayarsınız bu gecə. Əmir-ül müminin deyib, bacarsınız bu gecə əhya saxlayın. Neyiniyum bu gecə? Deyir, minət dua və səlat və tilavətəl Qur'an. Dua, namaz və Qur'anı tilavət eləməyinə keçirdim bu gecəni. Bu da bir tövsiyə. Sabah nəsib olsa,
Hədisdə var İmam Hüseyn ağanı ziyarət eləmək. İndi o kəslər ki, Kərbəlalıdırlar, Allah qəbul eləsin, biz də dua eləsinlər. O kəslər ki, indi buradadırlar, deyər soğuk, biz necə edək, indi Kərbəlaya necə gedirik? Hə, gedə bilməyənlər üçün də burada bir kəlmə var, onu üç dəfə düşsəz, elə bil İmam Hüseyni ziyarət eləmiş olarsınız. O nədir? Hədisdə var, sallallahu aleyk, ya Əba Əbdillah, üç dəfə düşsəz, elə İmam Hüseyni ziyarət eləmiş kimisiniz. Sallallahu aleyk, ya Əba Əbdillah, üç dəfə. İnşallah. Kim o gün İmam Hüseyni ziyarət eləsə, qəfərəllah ləh əlbəttə. Hədisin axırı belədir. Allah deyir, onu bağışlayar, əlbəttə bağışlayar. Allah onu bağışlayar. Mən bir dənə sizə maraqlı bir söz deyim. Ümumiyyətlə, əlamətlər günlərə baxın. Hara baxırsa İmam Hüseynlə bağlı bir söz deyiblər. Hara baxırsa İmam Hüseynlə bağlı bir söz deyiblər. Qədir gecəsində bir İmam Hüseyni ziyarət edib. Harada baxırsan xüsusi günlər, orada İmam Hüseyni ziyarəti var. Ərəfə günü, Qurban bayramı İmam Hüseyni xüsusi ziyarəti. Çünki sanki Allah istəyirsin ki, İmam Hüseynə borclusuz. Bu ayların yaşanması İmam Hüseynə borclusuz. İmam Hüseyn o Afşarda qan tökülməsəydi, canını verməsəydi, bu aylar yaşamazdı. Ona görə o gün unutmayın İmam Hüseyni. Rəcəb ayında da İmam Hüseyni unutmayaxın. Hə, halımız necə olsun? Halımızı da deyim. Rəcəb ayında halımız necə olsun? Özümüzü Allahın huzurunda hiss eləyək. Bunu bacararıq. Sonumuzu bu aylar. Allahın huzurundayım. Fikir versin, onda toyda olur ya, adam indi restoranda oturanda, eləyəndə toyda. Kamera gələn kimi necə gözünü yığışdırır. Baxan var, baxırlar, ayıbdır məsələn. Özümüzü belə yığışdıraq Allahın huzurunda. Ayıbdır, baxır bizə. Görür bizi. Gecədə heç kəs görməsə də o görür. O görür. Gecə şahiddir buna. Yer şahiddir buna. Mələklər şahiddir buna. Allah şahiddir buna. Görür bizi. Peyğəmbər buyurur, bir məqam var ki, o məqama yetişmək istəyirsən, ən təbudallah ki, ənəkə tərax. Allaha elə ibadət elə ki, sanki onu görürsən. Hə, bu çətin oldu, deyir, biraz çətin oldu. Deyir, onda və illəm təkun tərax, fə innəhu yarak. Görə bilmirsənsə onu, qəlb gözlərinə söhbət gedir. Onda heç olmasa bunu bil ki, o səni görür. Bunu ki, o mümkündür də. Bunu hiss elə ki, o səni görür. Allahın huzurunda özümüzü hiss eləsək, özümüzə qarşı diqqətli olarıq. Özümüzə diqqət eləsək, özümüzü paklayarıq və özümüzü pak saxlayarıq. Elə ki, özümüzü pak saxladıq, asla-asla Allah ayına, Ramazan ayına yaxınlaşarıq. Paklaşa-paklaşa. Bu da çox mühümdür. Və digər tövsiyəm, bu ayın oruclarına diqqət eləyin. Bu ayın orucularına diqqət edin. Bu ay nə qədər bacardınız, da indi özü yormadan oruclar tutun. Onlar ki, keçən ildən qəzalar qalıb, kişi qadınlar, o qəzalarınızı tutun Ramazana qədər. Saxlamayın. Ümumiyyətlə, qəzası olanlar qəzalarını tutsunlar. Bu mühümdir. İşte birdən Allah canımızı alsa, qəzalarımız boynumuzda qalsa, Allah nə cavab verəcək? Asandı bu cavab vermək, ya çətin. Onun ki, qəza oruçlarımızı kimin varsa tutsun. Olmayanlar da müstəhəb oruç tutacaq. Müstəhəb oruç, Allah qəbul etsin. Lap gözəl. Və xüsusilə də, bu da son, inşallah, buyurun, Rəcəb ayının gecələrini qənimət bilin. Hər gecə bir mələk var ki, bu mələk, Ramazan ayının gecəsi ki, daxil oldu, daha doğrusu Rəcəb ayının gecəsi ki, daxil oldu, o mələk nida eləyər. Fə izə dəxələ şəhru Rəcəb yunadi zəlikəl mələk kullə leylə minhu ilə səbax. Gecədən süpə qədər mələk nə deyər? Bir nida eləyər Allah tərəfindən. Nə deyər? Tubali zakiri, zikr edənlər, xoş olsun sağlığınızı. Tubali ta'in, itaət edənlər, əhsən sizə. Yəqulullah Teala, Allah nə deyər? Ənə cəlisu,
Mən cələsəni. Kim məndən oturmaq istəsə, oturaram onun ilə. Hələ bir dəfə deyir, vaxtın var, oturaq. İndi o özü sənə deyir ki, vaxtın var. Açın, sən gəl oturaq. Allah Rəcəb ayına deyir, Ənə cəlisu mən cələsəni. Kim mənə oturmaq istəyir, həm söhbət olmaq istəyir. Mən hazıram. Buyur, gəl. Buyur, bismillah, xoş gəlmişsin. Gəl oturaq. Gəl həm söhbət olaq. Və mutiyu o mən əta'ni. Kim mənə qulaq assa, mən də onun istəklərini həyata keçirdərəm. Qafiru mən istəxfərəni. Kim istixvar eləsə, bağışlanmaq diləsə, bağışlayaram. Əş-şəhru şəhri. Allah, niyə belə edirsən? Elə bir sual verir. Bu qədər niyə də, yəni, bu qədər rəhmət olar. Deyir, əş-şəhru şəhri. Ay mənim ayımdır. Vəl əbdu əbdi. Bəndə də mənim deyil. Və rəhmətu rəhmət. Rəhmət də özümündür, özüm bilərəm. Fəmən dəani fi hazə şər əcəbtuhu. Kim dua eləsə cavab verərəm. Və mən səaləni ataytuhu. Kim nəsə sizə verərəm. Kim məndən hidayətsiz hidayət verərəm. Və cəaltu hazə şəhrə həblən beyni və beynə ibadi. Bu ay mənimlə bəndələrim arasında bir ipdir. Həblullahdır. Və ətəsəm bu həblillah. Quranda ayı var. İbdən möhkəm yoluşum. Fəmən ətəsəmə bih və sələ ilə. Kim o ibdən tutsa, mənə qavuşar. Rəcəb ayı Allaha qovuşmaq üçün fürsətdir. Böyük fürsətdir. Kim deyir mənə qovuşmaq istəyir, buyursun. Neçə dənə tövsiyə? Bir, bu ayın ehtiramını saxlamaq. İki, bu ayın müqəddimə olmağını başa düşmək. Yəni, bu ay Ramazan ayı üçün bir müqəddimədir. Bizimizə gələn Rəcəb və Şaban ayı. Bu iki. Üçüncü, bu ayda daha çox kökləndiyimiz məsələ istiğfar və tövbə. Dörd, namazlarını qılmaq. Beşinci məsələ, İmam Hüseynin ziyarəti. Altıncı məsələ, bu ayın orucularını tutmaq. Yeddinci məsələ, üzümüzə bu gecə inşallah əhya saxlamaq. Səkizinci məsələ, bu ayın, üzümüzə gələn ayın gecələrini qənimət bilmək, o gecələri bərəkətlə keçirtmək. Allah inşallah əlimizdən tutsun. Allah günahlarımızdan əffə qələm çəksin. Allahümme inna nəsəlu ki, onəd oq bismikəl əzizil əzəm, əl-əcəllil əkrəm. Allah sənə and verə mizzəti və cəlalı və kərəmi və rəhməti və və əllər ki, sənə dərgahı və qaldırmışıq. İlk əvvəl duamız İmam-ı Zaman ağamızın zühurunu təəccülünə. Allahım, bağışlamamış bizi bu üzümüzə gələn aylarda, bağışlamamış bizi bu aylardan çıxartma. İlahi və Rəbbim, günahlarımızdan əffə qələm çək. Ya Rəbbəl aləmin, dualarımızı bizlərdən qəbul elə. İlahi və Rəbb, o kəsər ki, bizdən dualar istəyiblər, o qardaş bazılarımın dualarını qəbul elə. İndi ekran qarşısında eləşən qardaşlarım, bazılarım, əllərini sənə dərgahı qaldırıblar. İlahi və Rəbbim, bu qardaş bazılarımın dualarını qəbul elə. Xəstələrimizə tezindən şifayı acil nəyət elə. Övladı olmayanlara övlad nəsib elə. Subaylarımıza gözəl ailə nəsib elə. Ailə müşkül olanların müşkülərini tezindən həll elə. Borcu olanların borclarını verməkdə onlara yardımcı ol. Evsiz qardaşlarımıza ev nəsib elə. İşsiz qardaşlarımıza iş nəsib elə. İlahi və Rəbbim, şəhidlərimizi Kərbəla şəhidlərinə məhşur elə. Onların yaxınları, ailələri, övladları, qəlblərini huzur və aramlıq nazil elə. Peyğəmbər və əhl-i beytinə salavat zikr elə. Allahümme salli ala Muhammed.